Salam, Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugünkü proqramın əsas mövzuları ilə tanış olaq. Prezident Donald Trump qeyri-qanuni mühacirlərin uşaqlarının valideynlərindən ayrılması praktikasının dayandırılması haqda sərəncam imzalayıb. Well, you know, we believe in freedom of speech. Freedom of expression here in the United States. Helsinki İnsan Hüquqları Komissiyasının sədri Mərkəzi Asiyada din azadlığının pozulması olaraq da danışır. Və eyni zamanda Azərbaycan tarixində demokratik nəzəriyyənin, demokratik ideolojinin, liberalizmin və milli demokratiyanın nəzəriyyəsini işləyib hazırlanmış. Azərbaycanın keçmiş baş naziri Pənah Hüseynin Amerikanın səsinə müsahibəsi. Rusiyada çoxsaylı futbol azarkeşi öz mədəniyyətlərini tanıdır. Əksərində qadınlara qarşı zorakılıq və ədalətsizlik baş verəndə onlar günahlandırılır özü bu məsələdə. Gənc feminist Gülnara Mehdiyeva qadınlara qarşı zorakılıq və buna cəmiyyətdə reaksiyalardan danışır. Prezident Donald Trump qeyri-qanuni mühacirlərin uşaqlarının valideynlərindən ayrılması praktikasının dayandırılması haqda sərəncam imzalayıb. Bununla Trump administrasiyasının mübahisəli mühacirət siyasəti nəticəsində tətbiq edilən bu praktikaya son qoyulur. Trump administrasiyası ABŞ-ın Meksika ilə sərhədində yaranmış vəziyyətlə əlaqədar kəskin tənqidlərlə qarşılaşırdı. Mən ailələrin ayrılmasını sevmədim. Prezident Donald Trump bir qədəm vuruşu ilə bir neçə gün əvvəl dəyişdirməyi bacarmayacağını söylədiyi və Konqresə sərhədi qanunsuz keçərkən tutulmuş valideynlərin uşaqlarından ayrılmasından başqa alternativ tapmağa çağırdığı prosesi sonlandırıb. Demokratların sözlərinə görə, prezident bu siyasətin dəyişdirilməsini istənilən vaxt edə bilərdi. When the president said these actions are not of his doing, Prezident bunu etmədiklərini söyləyərkən həqiqəti söyləmirdi. Həqiqət odur ki, onun administrasiyası sıfır tolerantlıq siyasəti həyata keçirir. Bu da bizim millətimiz üçün bir rüsvayçılıqdır. Bu tariximizdə bir ləkədir və uşaqları, onların ailələrini dərindən incidir. Cəmi bir gün əvvəl isə prezident edə biləcəklərinin limitli olduğunu bildirmişdi. Bu kütləvi böhrana cavab vermək üçün yalnız iki variantımız var. Ya biz Mərkəzi Amerikadan gələn bütün qeyri-qanuni imigrant ailələrini və kiçik yaşlıları azad edə bilərik, ya da qanunsuz ölkəyə daxil olmaq federal cinayətinə görə yetişkin şəxsləri həbs edə bilərik. Lakin ictimai rəy bunun əksini deyir. Konqres seçkilərində iştirak edəcək qadın seçkilərinin 22% bu siyasəti dəstəkləmədiklərini bildirib. İndi isə bütün gözləntilər Konqresə yönəlib. Hansı ki, onlar prezidentin 4 bölümlü immiqrasiya planı əsasında hazırlanmış mühafizəkar immiqrasiya islahatı qanunu ilə bağlı səs verəcəklər. Bu, prezidentin dəstəklədiyi və qanuna çevrilə biləcək proqramdır. Sual isə budur ki, burada siyasət daha əhəmiyyətli olacaq, yoxsa insan həyatı? Prezident Trump və respublikaçılar gənc yaşda ABŞ-a gətirilən 800 min nəfər sənədsiz gəncin daimi statusunu təmin etməklə bu qanun layihəsinin qəbul ediləcəyinə ümid edir. Mən ümid edirəm ki, kollegalarım bu çətin iş üçün vacib addımı atacaqlar. Çünki immiqrasiya islahatları uzun müddət ən ağrılı mövzu olub və ölkənin sağlamlığı üçün bu həll olmalıdır. Amma hətta bu qanun Konqresdə kifayət qədər səs toplayarsa belə, Senatda bunun baş verməsi çətin olacaq. Belə görünür ki, prezidentin immiqrasiya problemini həll edəcək qanuna imza atması uzun çəkəcək. Birləşmiş Ştatların Helsinki İnsan Hüquqları Komissiyası Avropa və Mərkəzi Asiyada din azadlığının müdafiəsi məqsədi ilə qətnamə layihəsi təqdim edib. Qətnamədə Trump administrasiyası Azərbaycan, Türkiyə və Rusiyada daxil olmaqla bir neçə ölkəni din azadlığını ciddi şəkildə pozan ölkə kimi tanımağa çağırılır. Komissiyanın sədri senator Roger Wicker Amerikanın səsinin suallarını cavablandırıb. Senator Wicker, hüquq pozuntuları məsələlərində Azərbaycanın Rusiya və Türkiyə kimi ölkələrlə eyni kateqoriyaya salınması az rast gəlinən haldır. ABŞ hökumətinin Azərbaycanı xüsusi diqqət ayrılan ölkə kimi qiymətləndirmək ehtimalı nə qədər realdır? Biz qanun layihəsi ilə bağlı irəliləyişləri gözləməliyik. Amma bu bizə komitə və konqresdə müzakirə aparmaq, eləcə də Amerikan səsi kimi platformalarda narahatlıqlarımı dilə gətirmək imkanı verir. Helsinki Komissiyasının nümayəndəsi olaraq siz Azərbaycanda insan haqları pozuntuları və siyasi məhbus problemindən xəbərdarsınız.
Sizcə qlobal Magnitski addı Azərbaycana şamil olunmalıdırmı? At this point, I haven't called for that. My legislation calls for the special watch list. Mən hələ ki belə bir çağırış etməmişəm. Qlobal Magnitski addı çox mühüm və sərt bir addım olar və ümid edirəm ki, Azərbaycanla bağlı məsələ o həddə çatmayacaq. Significant and harsh step, and I hope it doesn't come to that with regard to Azerbaijan. Many authoritarian governments, which includes Azerbaijan, they maintain Bir çox avtoritar hökumətlər, o cümlədən Azərbaycan hökuməti, Vaşinqtonda güclü lobbiçilik fəaliyyəti ilə məşğuldur. Sizin komissiya və ya konqres özü onların abır siyasətinə təsirinin qarşısını almaq üçün nə edə bilər? Well, you know, we believe in freedom of speech and freedom of expression here in the United States. Biz Birləşmiş Ştatlarda söz və ifadə azadlığına inanırıq. Bu həm vətəndaşlar, həm də qeyri-vətəndaşlara şamil olunur. Mən Azərbaycanın güclü lobbiçilik səylərindən narahat deyiləm. Qeyd etmək istərəm ki, mən dəfələrlə Azərbaycanda olmuşam və o ölkəni çox sevirəm. Onların müvəffəqiyyətli olmağını istəyirəm. Onlar çox problemli regionda yerləşir. Cənubda İran, şimalda isə Rusiya ilə qonşuluq edir. Amma bir çox məsələdə onlar bizimlə əməkdaşlıq edib. Bu səbəbdən də əgər Azərbaycandakı iyerarxiyanın üzvləri onların maraqlarını müdafiə etmək, burada insanlara pul ödəmək istəyirlərsə, Birləşmiş Ştatlarda bu adi haldır. Biz onları da, digər tərəfi də dinləyirik. Amma Helsinki Komissiyasının sədri olaraq mənim öhdəliyim faktları işıqlandırmaq, qərarı isə Konqresdəki çoxluğun, Amerikalıların əksəriyyətinin öhdəliyinə buraxmaqdır. Yəni, Helsinki Komissiyası olaraq bizim işimiz faktları ortaya çıxarmaqdır. Biz bu faktların üstünü açırıq və qoy izləyicilər özləri qərar versinlər. Ötən il ABŞ Konqresinin Turan İnformasiya Agentliyinin başçısı Mehman Əliyevin həbsində əli olan Azərbaycan rəsmilərinə qarşı sanksiya edilərindən dərhal sonra Mehman Əliyev azadlığa buraxıldı. Sizcə ABŞ Konqresi siyasi məhbus məsələsində Azərbaycan kimi hökumətlərə təsir göstərmək üçün öz nüfuzundan effektiv şəkildə istifadə edirmi? Well, actually, I had called for that particular release. Mən elə özüm onun azadlığa buraxılması ilə bağlı çağırış etmişdim və doğru istiqamətdə addım atıldığını gördüyüm üçün şadam. Biz ümid edirik ki, bizim söylədiklərimizin təsiri olur. Siz sanksiyalar barədə soruşdunuz. Mən hazırda sanksiyaların tətbiqinə çağırmıram. Siz Vaşinqtondan Amerika İcmalı proqramını izləyirsiniz. İyunun 24-ü Azərbaycanın demokratik yolla seçilmiş ilk prezidenti mərhum Əbülfəz Elçibəyin anadan olmasının 80 illiyi qeyd edilir. Azərbaycanın keçmiş baş naziri Pənah Hüseyn Amerikanın səsinə müsahibəsində Xalq Hərəkatının liderinin yubileyi Elçibəy hökumətinin tarixi dərslərindən danışıb. Onunla müsahibəni Bakı müxbirimiz Tapdıq Fərhadoğlu aparıb. Əbülfəz Elçibəyin Azərbaycan tarixində rolu və yerini necə görürsünüz? Əbülfəz Elçibəy Azərbaycan tarixinin ən görkəmli şəxsiyyətlərindəndir. Böyük dövlət adamıdır, böyük siyasətçidir. Azərbaycanda demokratik yolla seçilmiş ilk və axırıncı prezidentdir müstəqilliyin bərpasından sonra. Azərbaycanın müstəqilliyinin bərpasına nail olmuş xalq hərəkatının, onun təşkilatı olan Azərbaycan xalq cəbhəsinin yaradıcısı, banisi və rəhbəridir. Və Azərbaycanda hələ SSR dövründə totalitar rejimə qarşı mübarizədə gizli təşkilatlanmadan tutmuş təbliğata qədər mübarizə aparan və buna görə də KGB zindanlarına atılmış, cəza almış dissidentlərdən biridir. Keçmiş SSR dissidentləri arasında ilk Milli Respublikalarda olan dissidentdir ki, SSR-dən ayrılmaq tələbini özünün yaratdığı təşkilatın əsas hədəfi kimi irəli sürüb və eyni zamanda isə İran-Azərbaycanın da müstəqilləşməsi və bu iki müstəqil dövlətin gələcəkdə birləşib bütöv Azərbaycan yaratması hədəfini qoyub bu 71-74-cü illərdə onun fəaliyyəti 1971-74-cü illərdə fəaliyyəti ilə bağlıdır. Əbülfəz Elçibəy böyük ideoloqdur, Azərbaycançılıq, türkçülük ideoloqdur və eyni zamanda Azərbaycan tarixində demokratik nəzəriyyənin, demokratik ideolojinin, liberalizmin və milli demokratiyanın nəzəriyyəsini işləyib hazırlanmış və bu gündə bu hərəkatın həmin onun işləyib hazırladığı nəzəriyyə, ideyalar ətrafında cərəyanlən bir şəxsiyyətdir. Bu baxımdan bu gündə Elçibəy ətrafında ciddi ideoloji münasibətlər ortaya qoyulur, mübarizə gedir və indiki iqtidarın faktiki olaraq ideoloji rəqibi Elçibəy, Elçibəyçilik, onun nəzəriyyəsi ideologiyası olaraq qalır. Mən hesab edirəm ki, Əbülfəz Elçibəy siyasi baxımdan, daha doğrusu hakimiyyət uğrunda mübarizədə Heydər Əliyev ucuzdursa da, ideoloji baxımdan, əxlaqı, mənəvi baxımdan və demək, siyasi baxımdan Heydər Əliyevə, Əliyevçiliyə və onların simvoliz etdiyi rejimə və sistemə qarşı mübarizədə qalib gəldi. Hakimiyyət uğrunda mübarizə keçicidir, Elçibəyin qalibiyyəti isə əbədidir.
Elçibəy hökuməti dövlət müstəqilliyinin möhkəmləndirilməsi, demokratik azadlıqların bərpası yolunda hansı addımlar atdı? Bu yolda nələr edə bilmədiniz? Azərbaycan Milli Ordusunu yaradılmasını başa çatdırdı. Rusiya qoşunlarının keçmiş Sovet məkanında ilk dəfə olaraq, o cümlədən hətta Pribaltika və Avropa ölkələrindən də bəzilərindən daha tez ölkədən çıxarılmasına nail oldu və bunun da müstəqilliyin təkcə Azərbaycanda yox, keçmiş SSR məkanında təminatına çox güclü töhfə verdi. Çünki bu siyasət, bu addım məhz sonradan SSR-nin bərpasına yönəlmiş, imperiyanın bərpasına yönəlmiş meyllərin qarşısını almaqda nəinki Azərbaycan miqyasında, keçmiş Sovet sistemi məkanında həlledici rollardan birini oynadı. Azərbaycanın milli valyutasını tətbiq elədi, Azərbaycanın müstəqilliyinin iqtisadi əsasını qoydu. Azərbaycanda özəlləşdirmə proqramını qəbul elədi və bu azad bazar rəqabətinə keçidin əsasını demək qoydu. Azərbaycanda az saylı xalqlar haqqında o dövrdə bütün dünyada böyük yardım almış, çox mütərəqqi bir demək, qanunvericilik aktını orduya qoydu və yeni müstəqillik qazanmış milli dövlətlərdə milli problemin həllinin nümunəsini ortalığa qoydu. Bu da təkcə Azərbaycan miqyası ilə bunun əhəmiyyəti məhdudlaşmır. Azərbaycanda ilk demokratik seçki qanunu qəbul etdi və müzakirəyə buraxdı və hesab edirik ki, hər halda 18-20-ci illərdəki Azərbaycan Demokratik Cumhuriyyətinin hürriyyət ənənələrini, demokratik ənənələrini xeyli dərəcədə praktik olaraq həyata keçirilməsində mühüm addımlar atdı. Əlifəz Elçibəyin strategiyasının əsaslarından biri ondan ibarətdir ki, Azərbaycanın gedən proses dünya demokratik prosesinin bir tərkib hissəsidir. Ona görə də dünyanın demokratik qüvvələri ilə, demokratik təsisatlarla, dünyada gedən demokratik prosesləri təminatı olan beynəlxalq güclərlə, həm dövlətlərlə, həm təşkilatlarla ittifaqın və əməkdaşlığın əsaslarını qoydu. Onun bu istiqamətdə həm siyasəti, həm onun ideoloji əsaslandırılması, nəzərə əsaslandırılması da hesab edir ki, bugün də özünün aktuallığını saxlayır. Yerinə yetirilməyən məsələ, bunlar əhəmiyyətli dərəcədə Qarabağ münaqişəsinin davam etdirilməsi ilə əlaqədar olan məsələlər idi. Yəni, əlbəttə ki, o dövrdə hərbi senzuranın mətbuatda tətbiqini qeyd etmək lazımdır. Müharibənin getməsi ilə bağlı, yəni tam mətbuat azadlığını təmin eləmək mümkün olmadı. Müharibənin getməsi ilə bağlı Kəlbəcərin işğalı və hətta ölkənin geniş əraziləri üçün işğal təhlükəsi yarandığına görə bir sıra rayonlarda hətta bir müddət respublikada fövqəladə vəziyyət tətbiq olunmağa məcbur olunmuşdu. Ən ciddi məsələlərdən biri, mən bunu tətbiq edə bilmədi də yox, bunu bizim o dövrdə strateji səhvlərimizdən biri hesab edirəm və hesab eləmirəm ki, bu strateji səhv Əlif Vəzgeçibəyin, prezidentin səhvi idi. Bu, hər halda komandanın xeyli dərəcədə səhvi kimi götürülməlidir. Baxmayaraq ki, yanvar ayında seçki qanunu hazırlandı və bu müzakirəyə buraxıldı dərhal. Hətta siyasi partilərə, ictimaiyyətə bu müzakirədə iştirak etmək barədə rəsmi müraciət olundu. Lakin mən hesab edirəm ki, indi yəni bu barədə belə bir qənaətə gəlirik ki, dərhal gözləmədən, hətta keçici müddət içində parlamenti yenidən seçmək lazım idi. Çünki faktiki olaraq Ali Sovet, keçmiş Ali Sovet sonradan əks-inqilabın mərkəzi rolunu oynadı. Bilirsiniz, bir inqilabla hakimiyyətə gəlmişdik, inqilab axıra çatdırılmadı. Yarı yolda dayandı və bu da əslində məğlubiyyətlərin xeyli dərəcədə əsas səbəb oldu. Sizin hökumətin daxili və xarici siyasətinin əsas prioritetləri nə idi? Və hazırki hökumətin siyasətindən nə ilə fərqlənir? Daxili siyasətin əsas prioriteti insan azadlıqlarını tam şəkildə bərpa olmasına nail olmaq, azad ədalətli seçki keçirmək və bütün digər istiqamətlərdə azad bazar iqtisadiyyatına nail olan bir iqtisadi sistem yaratmaq idi. Xarici siyasətdə isə, mən yuxarıda qeyd elədiyim kimi, dünyanın demokratik gücləri ilə konkret olaraq o dövrdə bu demokratiyanın təminatı olan qərb dövlətləri ilə Amerika Birləşmiş Ştatları daxil olmaqla ciddi siyasi strateji əməkdaşlığın əldə olunması, bu istiqamətdə isə əsas vasitə kimi Türkiyə ilə müttəfiqlik münasibətlərinin bərpa olması, eyni zamanda bizim qonşu dövlətlərdə Rusiya ilə İranla da dinc yanaşı yaşamağın yollarını tapmaqdan ibarət idi. Elçibəy hökumətinin tarixi dərsləri nədir? İndiki hökumət Elçibəy hökumətindən nələri nümunə götürməlidir? Dərs ondan ibarətdir ki, bütün situasiyanın ağırlığına baxmayaraq, doğru, düzgün, prinsipial, ardıcıl, sistemli, demokratik mübarizəni davam etdirmək və demokratiyanın təsbitinə nail olmaq lazımdır. Bu bir. İkincisi, demək, indiki hakimiyyətlə Elçibəy hakimiyyətinin müqayisəsini mən doğru hesab edəmirəm. Çünki indiki hakimiyyət qapalı cəmiyyət hədəfini götürmüş, totalitar, avtoritar bir rejimin bərqərar olmasına yönəlikdir. Bunlar antipodlardır Elçibəy sistemi ilə indiki Əliyevçi sistemin, belə demək mümkünsə. Və əvvəl-axır, yəni, mənə elə gəlir ki, ya bu indiki sistem tam totalitar özünün
nəticəsinə nail olmalıdır. Lakin böyük ehtimalla ən yaxın dövrdə inqilabi demokratik yolla da ölkədə sistem dəyişməlidir. Bu həftə sosial mediada bir neçə gənc qızın zorakılığa məruz qalması ilə bağlı geniş müzakirələrin gündəmdə əsas yer tutduğunun şahidi olduq. Hadisələrə reaksiyaları qadın hüquqları fəalı gənc feminist yazar Gülnara Mehdevi ilə müzakirə etmişik. Son həftə ərzində metroda geyim tərzinə görə qızın tənqid edilməsi, lerikdə zorlama halı və 16 yaşlı nişanlı qızın İntihar etməsi kimi xəbərlər sosial mediada gündəmdə oldu. Hadisələrə reaksiyalar cəmiyyətdə bu məsələlərə hansı münasibətin olduğundan xəbər verir? Birinci onu deməliyəm ki, lerikdə baş verən hadisəyə reaksiya və yerdə qalan iki hadisəyə baş verən reaksiya arasında fərq var idi. Və qızın zorlanmasına olan reaksiya mənə görə qanaət bəxş idi. Çünki ən azından hashtaglər yaradıldı, kampaniyalar başladıldı, hətta dünən gördüm ki, petisiya və müraciət imzalanır aidiyyatı qurumlara və bu məsələlərin üstünün örtülməməsi, lazımi şəxslərin cəzalandırılması üçün müəyyən aktivliyi görürəm və bu qənaət bəxşdir. Mənə görə bu yaxşı bir haldır. Amma istər o metroda şort məsələsi, istərsə də gənc qızın intiharı ilə bağlı münasibətlər iki cəbhəyə ayrılmışdı. Harda ki, feminizmdə belə bir termin var da, victim blaming, yəni qurbanın günahlandırılması. Harda ki, o çox güclü idi və əksərən də qadınlara qarşı zorakılıq və ədalətsizlik baş verəndə onlar günahlandırılır özü bu məsələdə. İkinci bir cəbhədə isə əksinə cəmiyyəti, valideynləri, sosiumu günahlandıranlar var idi. Yəni, bu tipli mövzuların əksəriyyətində şərhlər də, münasibətlər də iki cəbhəyə ayrılır və hər iki cəbhədən də kifayət qədər insanlar olur. Ona görə, amma əksər hallarda qurbanın günahlandırılması halı daha çoxdur və bu çox üzücü bir məsələdir. Patriarxal cəmiyyətlərdə həmişə belə olur. Məsələn, bizim ağlımıza gəlmir qarşı tərəfi itham eləmək və ya valideynləri günahlandırmaq. Məsələn, gənc qızın intiharında mən birinci növbədə valideynləri günahkar bilirəm. Çünki övlada yanlış dəyərlər sırınanda, təlqin olunanda və yalnız evliliyin, yalnız belə deyim də, erkən yaşda ərə getməyin bir dəyər və gözəl hadisə olduğu faktı sırınanda uşağa və uşaq da görəndə ki, belə bir şey artıq alınmır, baş vermir, qarşı tərəf deyək ki, xəyanət elədi, aldatdı, evlənmədi. Onun üçün dünya bitmiş sayılır. Dünyanın sonu da artıq başqa heç nəyi arzulaya bilməz. Çünki ona izah olunmayıb ki, dünyada başqa da nəsə var, dünyada başqa məqsədlər ola bilər, başqa dəyərlər ola bilərsən, həyatını ayrı cür davam edə bilərsən, ümumiyyətlə ərə getmək, xoşbəxt olmaq üçün şərt deyil. Valideynlər əgər uşağa bunu təlqin etmirsə və o da ərə getmək mövzusundan başqa heç nəyi arzulaya bilmirsə, təbii ki, belə hallara gətirib çıxarır nəticələr. Şort məsələsinə gəlincə isə, orada məsələnin mənə gəlir ki, qurbanın günahlandırılması səbəblərindən biri də budur ki, gənc qız çox güman ki, biraz az təhsilli və ya bölgələrdən gəlmiş idi və fərqli ləhcə ilə danışırdı, fərqli münasibət göstərirdi qarşı tərəfə və bu da ona imkan yaradırdı ki, onun özünü günahkar bilsinlər mövzuda. Sanki yalnız, belə deyək, təhsilli və mədəni qadınların şort geyinmək ixtiyarı var imiş kimi. Digərlərinin isə ixtiyarı yoxdur. Əgər qız, belə deyək, də cavab qaytarırsa və ya biraz fərqli davranırsa, onun müəyyən şeyləri eləməyə də ixtiyarı yoxdur. Burada güzəşt məsələsi var. Qıza daha az güzəşt edirlər, məhz onun danışıq tərzinə və özünə aparma qaydalarına görə. Bunun özü də gülüncdür. Yəni, geyim insanın özünə ifadə azadlığının bir hissəsidir və istənilən bir şəxs istənilən cür özünü ifadə edə bilər. Amma təəssüf ki, marifsizlik ucbatından bunu cəmiyyətdə əksər insanlar başa düşmür. Gülnara xanım, bu kimi halların geniş ictimai müzakirəyə çıxarılmasının əleyhinə olanlar da var. İctimai müzakirə nə dərəcədə əhəmiyyətlidir? Müzakirə vacibdir, mütləqdir, şərtdir. İstənilən problem yalnız müzakirə yolu ilə həll oluna bilər. Bir problem danışılmırsa, onun həllini tapması mümkün deyil. Birinci növbədə mövzular tabu olmaqdan çıxmalıdır, yəni danışılmalıdır və mümkün qədər çox danışılmalıdır. Təbii ki, bu danışıqlarda mənfi fikirlər də olacaq, müsbət fikirlər də olacaq, absurd fikirlər də olacaq. Amma müzakirədən keçir bütün problemlərin həlli, onun öz həllini tapması üçün, müəyyən qənaətə, nəticələrə gəlmək üçün mütləq müzakirələr olmalıdır.
müzakirəsiz o problem öz həllini tapa bilməz. Müzakirə problemi aktuallaşdırır, ona gündəmə gətirir və yalnız bu halda insanlar müəyyən nəticələrə gələ bilərlər. Yəni onların yerində olan başqa şəxslər də hansısa fikri eşidərək, hansısa münasibəti görərək özlərini dəyişə bilərlər, korrektə eləyə bilərlər. Ona görə mən hesab edirəm ki, bütün problemlərin həllində müzakirə şərtdir. Yəni birinci addım ondan başlayır ki, problem danışılmalıdır. Qızlar və qadınların patriarxal cəmiyyətdə hüquqlarını tanıması üçün hansı işlər görülməlidir? Məsələ burasındadır ki, 14-16 yaşlı qızlara öz hüquqlarını izah eləmək olduqca çətindir. Məsələn, biz çoxsaylı təlimlər keçirik, amma bu təlimlərə adətən universitet tələbəsi olan 18 yaşdan yuxarı qızlar gəlir və 14-16 yaş kontingenti çox aşağıdır. Bunun üçün məktəblərdə tədbirlər aparılmalıdır və bizim kimi belə deyək də sıravi hüquq müdafiəçilərinin məktəblərə çıxışı yoxdur. Bununla dövlət məşğul olmalıdır ki, onlara öz hüquqları başa salınsın. Lakin mən çoxlu sayda faktların şahid olmuşam ki, bölgələrdə birbaşa məktəblərin özü eyni sistemi, eyni təfəkkürü təlqin eləyir. Yəni gənc qızların ailə həyatına mən ona ailə deməkdə çətinlik çəkirəm, çünki 14-16 yaşlı birinin ailə qurmasını təsəvvür edə bilmirəm. Ərə getməsi deyək, nikah deyək. Nikaha hazırlıq prosesi elə birbaşa bəzən müəllimlər və direktorlar tərəfindən aparılır. Həmin qızların əksər hallarda məktəbdən çıxardılıb adının məktəbdə getməsi və direktorun və müəllimlərin rüşvət alması faktları geniş yayılır. Ona görə birinci bunlar dövlət məşğul olmalıdır. Bizim gücümüz çox azdır 14-16 yaşlı uşaqlara çıxış əldə eləməkdə. Və bunun üçün məktəblərdə iş aparılmalıdır, direktorlarla və müəllimlərin özü ilə iş aparılmalıdır. Birinci onlar bilməlidir ki, uşaqlara nə təlqin edirlər, nə öyrədirlər və xüsusən də bölgələrdə bu aparılmalıdır. Çünki bölgələr kiçikdir, patriarxal dominantlıq daha güclüdür. Oradakı insanlar müəyyən bir hadisə olanda çıxış yolu tapa bilmirlər. Bakı, məsələn, daha fərqlidir, daha böyükdür. İnsanlar itə bilərlər, aza bilərlər, kütləyə qarışa bilərlər. Amma rayon yerində bu çətindir. Ona görə birinci növbədə mən hesab edirəm ki, dövlət bununla məşğul olmalıdır. Marifləndirmə işi birinci dövlətdən gəlir. Və ya onlar bizə səlahiyyət verməlidir ki, biz məktəblərdə bu işi aparaq. Və xüsusən də belə bir problem var ki, Azərbaycan cəmiyyətində təfəkkür dəyişməlidir. Yəni, təkcə hüquqları bilmək deyil. Məsələn, mənim üçün ən qaranlıq qalan bir şey odur ki, Azərbaycanda bir şəxs təcavüzə uğrayırsa, burada təcavüzçünün deyil, təcavüz qurbanının şərəfi ləkələnmiş sayılır. Və bu, böyük bir bədbəxtçilikdir bir xalq üçün. Əgər onu orada qurban şərəfi hesab olunursa, qurban ləkələnmiş hesab olunursa, qurban düşünürsə ki, mənim axırım necə olacaq, təcavüzçü düşünmürsə ki, mənim axırım necə olacaq, mən necə çıxacam bu işin içindən, mən insanların arasında necə çıxacam, bunu təcavüzçü fikirləşmir. Bunu nəyə görəsə həmişə qurban fikirləşir və bu bir xalq olaraq bizim mənimə gəlir ki, faciəmizdir. Əgər biz qurbana sahib çıxmaq əvəzinə onu damğalamağa hazırıqsa. Və ikinci növbədə də evliliyin hər şeyə çarə olmadığını insanlara izah eləmək lazımdır. Hüquq kimi mi deyim, başqa kimi deyim. Səhv eləmirəmsə 2011-ci ildə artıq belə bir qanun çıxdı ki, qızların zorla nikaha məcbur edilməsi cinayət hesab olunur. Birinci növbədə bu valideynlərə aşılanmalıdır və izah olunmalıdır ki, cinayət məsuliyyətini aradan qaldırmır. Yəni, insanlar evliliyi öz xilas yolu kimi görməməlidirlər. Yəni, təcavüzçülər deyim, cinayətkarlar deyim, hə, evlənəcəm, örtbastır eləyəcəm, işin altından çıxacam məsələsi olmamalıdır. Evliliyin cinayət faktını aradan qaldırmamadığını insanlara izah eləmək lazımdır. Yəni, burada kompleks iş aparılmalıdır. Təkcə 14-16 yaşlı qızdan söhbət getmir. Valideynlərdən söhbət gedir, məktəblərdən söhbət gedir və s. Gülnara xanım, gənc feminist fəal kimi nə söyləyə bilərsiniz? Bu vəziyyətlərdən çıxış yolu nədir? Mən bir bəndi də unutdum qeyd eləməyi. Polislərlə də iş aparılmalıdır. Çünki əksər hallarda qurbanın qadın olduğu şəraitlərdə polis biganəliyinlə də şahid oluruq. Polisin qurbanın deyil, cinayətkarın yanında olmasını şahid oluruq. Polislərlə iş aparılmalıdır, xüsusən də bölgələrdə. Onlar da çünki patriarxal təfəkkürü kultivasiya eləyirlər və valideynlərlə iş aparılmalıdır. Və onlara izah olunmalıdır ki, dünyanın axırı deyil. Yəni, istənilən halda öz övladının arxasında olmalısın və əgər birinci növbədə valideyn dəstəyi olduqda, cəmiyyət də həmin övladı qəbul etməyə, onunla belə deyim də, onunla barışmağa, onunla razılaşmağa daha rahat olur. Düzdür, mən burada qəbul etmək deməzdim, çünki qurban bir səhv eləməyib ki, orada onu nəyinsə qəbul etsin, amma valideynlərin ən çox qorxduğu şey odur ki, onların övladı cəmiyyət tərəfindən qəbul edilməz, amma
Mən dəfələrlə şahid olmuşam ki, əgər valideyn öz övladına sahib çıxırsa, dəstək olursa, cəmiyyət də dəstək olmağa daha çox hazır olur. Və birinci növbədə valideynlərə tövsiyə edərdim ki, istənilən halda övladın yanında olsunlar, istənilən halda uşağın hüquqları, övladın hüquqları daha üstündür. Və müxtəlif strukturlarla kompleks təlimlər görülməlidir. Yəni, bir nəfərlə, bir kontingentlə bunu həll eləmək mümkün deyil. Çox sağ olun, Gülnara xanım. Təşəkkür edirəm müsahibəyə görə. Bütün dünyada futbol həvəskarlarının diqqəti bu günlər dünya çempionatının keçirildiyi Rusiyaya yönəlib. Çempionatın oyunlarını izləmək üçün dünyanın hər yerindən Rusiya çox saylı insan səfər edib. Cənubi Amerika, Afrika və Asiya ölkələrindən futbol azarkeşlərinin toplaşdığı Rusiya müxtəlif mədəniyyətlərə səhnə olub. Daha ətraflı növbəti süjetimizdə. México, Peru, Colombia y Argentina, Uruguay, Brasil, Costa Rica y Panamá. Moskva şənliklərin qlobal mozaikasına çevrilib. Kreml ətrafındakı ciddi mühafizə edilən və ilin çox hissəsi qarla örtülən küçələr Latın ehtirası və Afrika ritmləri ilə bürünüb. Hər şey bizim üçün təzədir, təzə mədəniyyət, təzə dil. Ünsiyyət qurmaq çətindir, amma yenə də çox həyəcanlıyıq. İnsanlar səmimidir, həm də çox yaxşı görünürlər. Amerikalılar, Avropalılar, Asiyalılar, hamımız birik. Yerlilər heç vaxt belə bir şey görməyib. İnsanlar bir-birinə qarşı çox səmimidir. Bayram atmosferi var. Bu nəhəng bir tədbirdir. Yeni ildən belə daha şəndir. Ziyarətçilər arasında kvalifikasiya edilməyən Sudandan gələn 12 yaşlı Əbdül Cabar kimiləri də var. Salam, biz Moskvadayıq. Hava çox gözəldir. Rusiyada yaşayan Nigeriyalılar vətənlərindən gələnləri alqışlayır. Biz qalib gələcəyik. Çox nikbinəm. Onlar əylənməyi bacarır. Nigeriyalıları bir araya gətirmək nə deməkdir? Onlar əylənməyi çox sevir. Şənliklərdən sonra biraz mədəniyyət. Moskva metrosu komandaların rənglərinin kalidoskopuna çevrilib. Rusiya öz mədəni irsini nümayiş etdirməyə çalışır. Sankt-Peterburqun İncəsənət Muzeyindən Kazanın çox da tanınmayan müsəlman irsinə qədər. Minlərlə könüllü qonaqlara yardım edir. Hər şeyin qaydasında getməsini istəyən ispan dilli Yulia kimi. Burada imkansız heç nə yoxdur. Bir saniyəlik sakitləşib, düşünüb həll etməlisiniz. Əgər içsəniz, ən yaxşı məsləhət, şən səslərin ucaldığı yerə istiqamət alır. Bununla da Amerika İcmalı proqramında bugünkü görüşümüz sona çatır. Siz Vaşinqtondan hər həftə efirə çıxan proqramlarımızı, eləcə də dünyaya baxış, və şovbiz buraxılışlarını Amerikanın səsinin Facebook və Twitter səhifələrində, ha belə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı, sizin də xudasəşirəm. Sağ olun, gələn görüşədək.